Hörmətli izləyicilərimiz, Kristal Abşeron Xırdalanda bazarın yanında 3-cü mərtəbədə, 12 mərtəbəli binada 61 kvadrat sahəsi olan 2 otaqlı evimiz çıxıb satışa, tam təmirli. Bu evin dəhlizidir. Qapıdan girən kimi üzbözdə yataq otağıdır. Təmirdən sonra yaşayış olmayıb. Dəhlizdir. Sahəsi 61 kvadrat, qazı var, kupçası var. Evin qonaq otağıdır. Böyük dəhlizi var. Burada evin sanuzel otağıdır, duş kabinasıdır. Mətbəxidir. Ev təzə təmir olub, təmirdən sonra yaşayış olmayıb, balkonudur. Bu evin qiyməti 63 min manatdır, kupçalıdır. Üçüncü mərtəbə, 12 mərtəbəli binanın 3-cü mərtəbəsində lifti var. Yeni təmir olunmuş evdir.